Paytaxta keçirilən Formula 1 Azərbaycan Grand Prix'si günlərinə rəng qatan daha bir tədbir Bakı Karting turniri oldu. Yarış Azərbaycan Avtomobil Federasiyasının təşkilatçılığı ilə yeniyetmələr arasında keçirildi. Bakı Karting mərkəzində təşkil edilən yarışda 12 yerli pilot iştirak etdi. Avtomobil Federasiyasının təşkilatçılığı ilə yeniyetmələr arasında ilk dəfədir belə bir turnir keçirilir. Turnirin keçirilmə məqsədi gənc pilotlarımızı gələcəkdə daha da yüksək yarışlarda, daha da böyük yarışlarda iştirak etmək üçün və ölkəmizi beynəlxalq arenada təmsil etmək üçün, yetişdirmək üçün təşkil olunur. 10-16 yaş arasında olan pilotlar iki mərhələdə kvalifikasiya və final mərhələlərində mübarizəyə qoşuldular. Gərgin və bir o qədər də maraqlı keçən turnirdə Raul Təhməzli birinci, Rüfət Əhmədov ikinci, Niyazi Qurbanov isə üçüncü yerdə qərarlaşdılar. Yarış yaxşı idi, amma təkərlər biraz pis idi, amma nəticə baxanda yaxşıdır. Mən bu növ idmanla 2 ildir məşğulam. Forma 1 sürücüsü olmaq istəyirəm Azərbaycanı. Təmsiləmək istəyirəm. Mən bu idman növündən 10 yaşından bəri məşğulam. O maraq səndə necə oyandı bu idman növündən? Maraq, yəni adı günün vaxtı atam məni aparmışdı əyləncə məqsədi ilə. Həmin vaxtı maraq oyandı mənə bu idman növünə qarşı. Bu idman növündən məşğul olmaqda gələcək planım odur ki, Formula 1 yarışçısı olmaq istəyirəm. Yarış çox yaxşı getdi. Mən razıyam, 3-cü yerə çıxdım. O dəfə 31-in yanvarında yarış olmuşdu, orada axırıncı yerə çıxmışdım, amma çox-çox sürürdüm, çıxdım 3-cü yerə. Qeyd edək ki, finalda qalib gələnlər Azərbaycan Avtomobil Federasiyası tərəfindən kubok, sertifikat və hədiyələrlə mükafatlandırıldılar.